Salam, hər vaxtınız xeyir Kanal 13 izləyiciləri. Mən Vəfa Fərəcova sizinlə müzakirə saatında növbəti görüşə gəlmişəm. Bugünkü qonağımız ətraf mühit üzrə ekspert Rövşən Abbasovdur. Rövşən bəy, xoş gəlmişsiniz. Təşəkkür edirik bu karantin, xüsusi karantin rejimində bizim dəvətimizi qəbul edib bizimlə olduğunuz üçün. Bildiyiniz kimi, Kür çayında suyun hövzəsi kritik həddə çatıbdır. Olduqca azalma, yəni çox azalma var və bununla bərabər Xəzər dənizindən də şor su, demək olar ki, bir 30 kilometr uzunluğunda Kür çayına geri axır. Yəni deyilənə görə, bunu indi mənim mütəxəssis olmadığıma görə, bunu sadəcə eşitdiyim, oxuduğum bildiklərimdən yola çıxaraq bunu söyləyirəm. İşin gerçəyi, vəziyyətin, real vəziyyəti sizdən eşitmək istəyirdik. Çox sağ olun, çox təşəkkür edirəm dəvət etdiyinizə görə və bu məsələyə çox həssas yanaşdığınıza görə. Bəli, vəziyyət böhran həddindədir. Yəni, Azərbaycanda kəskin su qıtlığı yaşanır. Mən əvvəlcə sizə real vəziyyəti təsvir edib, daha sonra onun səbəbləri və çıxış yolları haqqında danışmaq istəyirəm. Çox güzel. Real vəziyyət belədir. Kür çayının mənsəb hissəsinə yaxın ərazidə, məcrada, yəni hövzədə deyil, məcrada suyun kəskin azalması baş verir, veribdir. Bu, təkcə Kürdə yox, həm də ərazin mənsəb hissəsində su azalıbdır və bu su azalması səbəb olub ətraf ərazilərdən qrunt sularının, kollektor drenaj, duzlu kollektor drenaj suların məcraya axmasına. Bu, normal bir hadisə olur bütün çaylarda, nə vaxt ki, qıçılı dövr baş verir. Bu zaman çay sahillərindən belə sular məcraya axırlar. Bir də Kürün mənsəb hissəsində, hansı ki, 2013-2016-cı illərdə məcranın dərinləşdirilməsi aparılıbdır. O ərazilərdə, bəzi yerlərdə məcra Xəzər dənizinin səviyyəsindən bir qədər aşağı düşübdü. Yəni, bu dərinləşdirilmə doğru aparılmayıbdı. Hollandiyalı ekspertlər bunu aparıblar, onların təklifi ilə. Yəni, diqqətə çatdırmaq istəyirəm. Və bu da ona səbəb olub ki, Xəzər dənizi mənsəbə çox yaxın yerlərdə, amma 30 kilometr yox, mənsəbə çox yaxın yerlərdə dəniz suyu sızıb, deməli, Kürün məcrasına və suya əlavə duzlaşma veribdi. Deməli, bugün birinci problem ondan ibarətdir ki, Kürdə su çox azdır və bu az olan su çox duzludur və istifadə üçün yararsızdır. İndi bunun səbəbi nədir? Bu vəziyyət niyə yaranıbdır? Bildiyiniz kimi, Kür çayı transsərhəd çayıdır. Kür çayı öz mənbəyini Türkiyə ərazisindən götürür, Gürcüstan ərazisində keçir və oradan sonra Azərbaycana daxil olur. Azərbaycana daxil olduqdan sonra onun üzərində iri su anbarları var. Şəmkir su anbarı, Yenikənd su anbarı, İngəçevir və bir də Varvara su anbarı. 4 su anbarı, buna biz kaskad deyirik, kaskad su anbarları var. Və bütün bunlar hamısı elektrik enerjisi istehsalı üçün istifadə olunan su anbarlardır. Amma birinci prioritet burada su varmalı. Su anbarının mahiyyəti nədir? Su anbarı çay üzərində niyə tikilir? Yeri gəlmişkən unutdum demək. Araz çay üzərində də Araz su anbarı var, Naxçıvan və İranla sərhəddə. Xudafərin su anbarı var. Bir yeni də zaten inşasına başlanıbdır bu yaxınlarda. Artıq istifadə edib, bəli. Və bir də Milmuğan su anbarı var. Araz çayı üzərində də 3 su anbarı var. Su anbarı niyə tikilir? Su anbarının tikilməsinin mahiyyəti. Bildiyimiz kimi, çaylarda su həmişə eyni miqdarda olmur. Yaz vaxtı, yayın əvvəllərində çaylarda su çox olur. İndiki vaxtlarda, iyul, avqust, sentyabr aylarında çaylarda suyun kəskin azalması baş verir. Amma məsələ burasındadır ki, bu kəskin azalma dövründə bizdə su varmaya ehtiyac olur. Ona görə biz su anbarına bu suyu yığırıq, nə vaxt ki, necə ki, evdə təsəvvür edin ki, bir su bakınız var. Su gələndə suyu ora yığırsınız. Ehtiyac üçün. Ehtiyac olanda onu istifadə edirsiniz. Bax, su anbarı bundan ötürü dikilibdir. Son illər, bir faktoru mən deyim, Azərbaycanda əkilən sahələr, yəni sahəcə 2000
2000-ci ildən bugünə qədər təxminən 2 dəfə artıbdır. Bura iri təsərrüfatlar, eyni zamanda fermerlər, şəxsi torpaq sahibləri, yəni əkinçiliyə maraq artıbdır. Bu da nə ilə əlaqədar oldu? Yeni bazarlar əmələ gəldi. Rusiya bazarında bizim məhsulun köhnə şöhrəti yenidən qayıtmağa başladı. Pambıq istehsalını bərpa eləməyə çalışdılar və müəyyən qədər buna nail olundu. Taxıl istehsalını artırmaq məqsədi güddülər. Çünki Azərbaycan bilirsiniz ki, taxılı xaricdən alır, özünü tam təmin edə bilmir. Bu məqsədlə əkin sahələri artdı. Əkin sahələri artanda isə deməli, suya ehtiyac yarandı. Bu birinci amildir. Şimdi suya ehtiyac yarandı və sudan daha çox istifadə olunur. Əsasən, suvarma üçün istifadə olunur. İkinci amil ondan ibarətdir ki, təbii ki, mən bayaq qeyd elədim, bizə gələn bu iki böyük çayın mənbə hissəsi bizdə deyil. Türkiyə, Gürcüstan, Ermənistan, İranın bir hissəsi bu çayların hövzəsində yerləşir. Türkiyənin də bir hissəsi. Və burada da suya tələbat artır. Yay dövrü bu da öz təsirini göstərir. Bəli, bəli. Üçüncü amil odur ki, ümumiyyətlə bizim çaylarda iqlim amillərinin təsiri ilə azalma baş verir. Amma biz bu azalmanı tam iqlim amillərinin üzərinə yıxa bilmərik. İqlim dəyişmələri deyirlər buna. İqlim dəyişmələri nədir? Qlobal olaraq temperatur artır, buxarlanma çoxalır, yağıntılar azalır. Azərbaycan üçün iqlim dəyişmələrinin, Azərbaycan çaylarının axımına təsiri, dəqiq təsiri hələ də qiymətləndirilməyib. Bir-iki hesablamalar var. Onlar doğru hesablamalar deyil, onlara istinad eləmək olmaz. Yalnız bizdə, bizim bəzi hesablamalarımız var, onlar senariləri üzrə aparılıbdır. Yəni, senari nədir? Temperatur 1 dərəcə istiləşərsə nə baş verər, 2 dərəcə istiləşərsə nə baş verər, 3 dərəcə istiləşərsə nə baş verər. Amma bütövlükdə belə bir qiymətləndirmə yoxdur. Yalnız biz regional və qlobal qiymətləndirmələrin Azərbaycan üçün proyeksiyalarına malikik ki, ona əsaslanaraq deyə bilirik ki, bəli, bizim çayların təbii olaraq sululuğu da azalır. Amma bu çox deyil. Bugünkü böhranın kökü sırf sosial-iqtisadi faktorlarla bağlı, amillərlə bağlı, sırf idarə etməklə bağlı olan. Yəni, bunu təbii amillərlə izah etmək doğru deyil. Baxın, Kür çayı, Cənubi Qafqazın ən böyük çayı və onun yanında yaşayan əhali içməyə su tapmır. Hazırda, misal üçün sözü güdən kesirəm, hazırda Neftçala rayonunda içməli su problemi yaranıbdır. Yəni, bu Kür çayının, yəni suyun səviyyəsi aşağı inməsi ilə. Əgər Cənubi Qafqazın ən böyük çayının yanında əhali içməyə su tapmırsa, deməli, burada idarə etməklə bağlı problemlər var. Həyəcan təbili artıq, yəni çalınmaq. Bəli. Burada idarə etməklə bağlı problemlər var. Bu quraqlıqdır. Bu quraqlıq buna elmdə sosial-iqtisadi quraqlıq deyirlər. Bu, təbii quraqlıq deyil. Sosial-iqtisadi quraqlıq nədir? Sosial-iqtisadi quraqlıq odur ki, infrastruktur imkan vermir ki, hər hansı bir zaman anında müəyyən olunmuş yerə su çatdırılsın. Baxın, Kürün 5-10-50 metrliyində olan ev içməli su tapmır. Bax, bunu ona görə biz adlandırırıq sosial-iqtisadi quraqlıq. Və bu, sırf idarə etməklə bağlıdır. Niyə? Bayaq mən qeyd edim, əkin sahələri artıb. Birincisi, əkin sahələrini artırmaqla məhsuldarlığı artırmaq doğru bir yol deyil. Niyə doğru bir yol deyil? Buna deyirlər ekstensiv kənd təsərrüfatı. Yəni, deyək ki, bir hektardan sən 20 sentner, yəni 2 ton taxıl götürürsənsə, 4 ton taxıl götürmək üçün sən ikinci bir hektara əkirsən. Artıq suyun gedir, torpağın istismar olunur, artıq enerji sərf olunur buna. Yəni, hər şeyin artıq xərcinə varırıq. Bəli. Amma burada həmin o bir hektarda sən məhsuldarlığı 2 dəfə artıra bilərdin. Olardı. Həmin xərcləri də azala bilərdi. Həmin xərclər azalardı. Sərfiyyat azala bilərdi. Su sərfiyyatı azala bilərdi. Və nə baş verərdi burada?
məhsuldarlığa, həmin məhsulu götürərdim. Torpaq da sağlam olaraq qalardı. Torpağa toxunmaq lazım deyil. Bu bizim resursdur. Bunu əkmək, əkmək lazımdır. Amma o demək deyil ki, bunu həmişə əkmək elə yaxşı şeydir. Bu resursdur, bu tükənir. Torpaq da tükənə bilir. Yəni, öz gücünü itirir. Ona görə də bu əkin sahələrinin bu dərəcədə artırılması doğru yanaşma olmaz. İkinci bir tərəfdən bizim suvarma ilə çox ciddi problemlərimiz var. Suvarmanın bir neçə metodu var. Bunlardan ən geniş yayılmışı selləmə suvarmasıdır. Selləmə suvarması nədir? Məsələn, pambığı əkirsən, suyu açırsan, su axır, pambığı suvarır. Mən sizə bir misal deyim, qədim Misirdə də bu üsuldan istifadə edirdilər. 3000 il keçib ortadan, biz yenə həmin üsuldan istifadə edirik. Amma bu suvarma üsulu zamanı su itkisi 90-95% çatır. Həm torpağı şoranlaşdırır, həm buxarlanma gedir. Bitkiyə, əgər 100 litr su verirsənsə, bitki oradan 2-3 litr su götürür. Ona artıq su lazım deyil. Ona görə də daha müasir suvarma üsullarına keçmək lazım idi. Məsələn, damcı suvarmasını. Və yəni, bugün bu lazım. Bunu da edə biləcək, sizin sözünüzə qüvvət, bunu da edə biləcək insanlar, ekspertlər, həmin adiyyatı qurumlarda təbii ki, oturublar, iş görməliydilər də. Yenə gəlirik nəyə ki, idarə etmək. Təbii ki. Vaxtında bunun qarşısını, bunun hesablamaları aparılsaydı, indi bu kritik əddə çatmazdı. Təbii ki, burada ekspertlər, milli ekspertlərin köməyi lazımdır. Çünki Azərbaycanı onlar daha yaxşı tanıyırlar. Nəinki xaricdən kimsə dəvət eləmədi. Baxın, Hollandiyadan dəvət edədilər ekspertləri, kürü qazdılar, nə inədilər bilmirəm. Tamamilə daşqını çevirdilər quraqlığa. İndi duzlu su gəlir kür. Deməli, o qazma işlərini düzgün aparmaq. Bir də kürün lildən təmizlənməsi məsələsində, son günlər müzakirələr gedir ki, o da vaxtında aparılmayıb, kürün yəni lildən təmizlənməsi deyil. Deməli, kür çayı çox lilli çaydır. Dünyanın ən lilli çaylarından biridir təbii olaraq. O öz məcrasını, mənsəb hissəsini daim akumulyasiya gedir, çöktürür və orada tıxac əmələ gəlir. Təbii halda çayın mənsəb hissəsində tıxac əmələ gələndə çay başqa bir yol tapır. Təsəvvür edirsən, Cənubi Qafqazdan gələn bir çay. Bu özünə yer, yol tapıb, böyük mən Xəzərə töküləcək. O qədər su var. Məsələn, biz elə tələbə vaxtı sonra yəni ölçmələr aparırıq. 500 kub, 700 kub, 1000 kub. 1500 kub oradan su keçir. Bir saniyədə. Bilirsiniz, bu böyük, bu hökmən və bu özünə başqa yerlər tapır. Bu zamanda o tıxac yarananda daşqınlar baş verirdi. İndi o daşqınların qarşısını almaq üçün bu tıxacı təmizlədilər, açdılar. Başqa, amma düzgün nizamlama aparmayıblar. Yəni, sizin dediyiniz o daşqınlar məsələ yadınızdadır bir neçə il bundan qabaq. 2010-cu il. Kürün hövzəsində də əksər rayonlarda əhali nə qədər acınacaqlı vəziyyətə düşdü də həmin o daşqının nəticəsində. Halbuki bu da həmin o vaxtında görülməyən tədbirlərin nəticəsi idi və sonuc olaraq da indi hansı vəziyyətdə idi? Demək olar ki, kürdə suyun səviyyəsi. O vaxt su çox idi, sudan əziyyət çəkirdik, bugün suyun azlığından əziyyət çəkirdik. Deməli, burada su idarə etməsində iki uc var. Su çox olur, daşqın yaradır, buna deyilər maksimal axın. Su azalır, quraqlıq yaradır, buna deyilər minimal axın. İdarə etmə, bu iti ucları ortalaşdırır. İti ucları ortalaşdırır. Yəni ortalaşdırılmalıydı. Bəli. Bax, bu su anbarları ona görə tikilib. Bunu, bu su anbarlarında tikən adamlar, bunu Azərbaycan mütəxəssisləri tikib. Bunu onlar dizayn edib. Mən bir mütəxəssis kimi deyək ki, 50-ci, 60-ci, 70-ci illər onların qarşısında baş əyirəm. Çox belə öz dövrünə görə çox böyük işlər görüblər. Bu insanlar doğrudan da baxırsan, təəccüb edirsən, nə dərəcədə ağıllı, nə dərəcədə planlı bir uzaq görən bir növə deyək ki, bir siyasət yürüdüblər. Bəli, böyük bir suvarma sistemi qurulub Azərbaycanda. Kollektor drenaj sistemi qurulub. Bunu sadəcə biz qorumalı və idarə etməliyik. Lazım gəldik ki, bunu belə deyək, update eləməliyik ingiliscə, yəni yeniləməliyik. Bəli. İndi bu məsələ var, bu problem var və bu problem dedim ki, ilk növbədə suvarma ilə bağlıdır. Ona görə bizim fermerlərə yardım eləmək lazımdır ki, bax, fermerlərimiz bilirsiniz ki, ümumiyyətlə mən bir məsələyə toxunum, sonra keçəcəm. Bax, bu ayrı-ayrı deməli iri fermer təsərrüfatı ki yaradılır. Bu, doğru yol deyil. Bu, heç vaxt effektiv olmayacaq. Baxın, yadınıza salın Sovet kolxozlarını. Nə oldu? Hamısı kasıb idi.
Heç biri öz-özünü doğru düzgün dolandıra bilmirdi. Ya deyirdilər, bizim kolxoz varlı kolxozdur. Amma kolxozçuların əmək haqqı, bir açın araşdırın, nə qədər əmək haqqı alırdılar orada. Mən orada işləmişəm gənclik illərində. 40 manat, 50 manat orada aylıq əmək haqqı çıxırdı ya çıxmır. Yəni bu kolxozda 99%, indi bir-iki kolxoz orada vardı, nə bilim Nikitin kolxozu, nə bilim nə kolxozu. Bu kolxozlar heç biri iqtisadi baxımdan effektiv deyildi. Bax, indi bu iri fermer təsərrüfatları effektiv ola bilməz. Məsələn, mən sizin diqqətinizə çatdırım bir məsələni, Argentinada belə iri təsərrüfatlar var. Bu iri təsərrüfatların mövcud olması imkan vermədi burada kənd təsərrüfatı inkişaf eləsin. Yəni 20 min hektara, 30 min hektara malik olan adam gedir Buenos Aires şəhərinə. Orada vaxtını orada keçirir, əyləncələr. O torpaqla qətiyyən maraqlanmır. Hər ilin başında pulu tələb eləyir onu əkənlərdən. Əkənlər kimdir? Muzlu kəndlilər qədim Romada olub bu. O vaxt onu qulları işlədirdilər. Sonra biraz muzlu kəndlilər. Onlar can yandırmırlar. Amma fərdi sahibkar öz torpağında, öz kiçik torpaq sahəsində işləyəndə daha yaxşı qazanır. Niyə? O çox şeylərə görə əmək haqqı almır. Öz-özünə necə əmək haqqı versin? Səhər saat 3-də durur, yoncanı toplayır. Bilir ki, yonca toplamaq üçün səhər saat 3-6 arasında işləmək lazımdır. Səhər saat 7-də onu toplamaq olmaz, yarpaqları töküləcək. Bunu fərdi sahibkar özü eləyir. Özünə bu əmək haqqı çıxmır. Amma bunu sən hansısa bir işçi qüvvəsinə desən, deyəcək, bilirsiniz, gecə mən yatmıram, mənə yüksək əmək haqqı ver. Bunu o eləmir. Eləsə də yaxşı eləməyəcək. Ona görə də bax, bugün siz Dövlət Statistika Komitəsinin məlumatlarına fikir verin. Məsələn, 1 sentner taxılın istehsalı üçün fərdi sahibkarlar 12 manat pul xərcləyirlərsə, iri fermer təsərrüfatları 16, 17, 18 manat pul xərcləyirlər. Yəni, bunu qoyuram. Fərdi sahibkarlar dəstəklənməlidir, fərdi torpaq sahibləri dəstəklənməlidir. Onlar suvarmanı daha optimal etsinlər, damcı suvarmasına keçsinlər, yeraltı suvarmaya keçsinlər, çiləmə suvarması var, ona keçsinlər ki, bu su itkiləri azalsın. Su itkilərini təcil azaltmaq lazım. Amma bunlar uzun müddətli perspektivdə olan şeylərdir. Ha, yəni hazırda bu vəziyyəti aradan qaldırmaq üçün nələr etmək? Deməli, nədir? Var riskin idarə olunması, var böhranın idarə olunması. Riskin idarə olunması normal iş şəraitində olur. Sən təbii fəlakətlərin baş vermə riskini azaldırsan daim. Daim azaldırsan bu riski. Düzgün idarə etmə formaları tətbiq edirsən, düzgün yanaşmalar riski azaldırsan ki, sən böhran vəziyyətinə düşməyəsən. Amma böhran vəziyyətinə düşdün. Sən keçməlisən böhranın idarə olunmasına. Biz indi riskin idarə olunmasından yox, böhran idarə olunmasından yox. Çünki artıq böhran vəziyyətindədir. İnsanlara içməli su lazımdır. İçməli su böhran üçün, böhran vəziyyəti üçün orada Ekologiya Nazirliyi 2011-2014-cü illərdə orada bulaqlar qurubdur. İndi əhali oradan yararlanır. Mən əlaqə saxlamışam, o bulaqlardan su götürürlər. Yaxşı ki, onlar o vaxt qurulubdur. Yəni, demək olar ki, Neftçalada və Salyanda bu bulaqlar. Bunların işi effektivliyi artırmalıdır. Azərsu su daşıyır ora, doğru edir. Yəni, su maşınlarıyla su daşıyır, doğru edir bunu. Amma su daşımaqla bu məsələ həll olunması deyil. Bu böhran vəziyyətindən çıxışdır. Yəni o bunu aylarla daşıya bilməz. Mümkün deyil. Bunu bir ay daşıyacaq. Bir ay, ay yarım daşıyacaq. Ona görə də deməli bu böhran vəziyyətində əhalini su ilə mümkün qədər bütün mümkün vasitələrdən istifadə edib su ilə təmin etmək, amma eyni zamanda məsələn, Mingəçevir su anbarından su buraxılışını artırmaq lazımdır. Ki, yavaş-yavaş su gəlsin aşağıya və o şor suyu qovub Xəzərə tullasın. Yuyulsun, çünki bəli. Sonra, məsələn, biz indi Xudafərin su anbarı var, Milmuğan su anbarı var. Milmuğan su anbarı bizim əlimizdədir, balacadır. Xudafərin su anbarı biraz böyükdür. Araz su anbarı var Naxçıvanda. Bax, buradan su buraxılışlarını artırmaq lazımdır. Məsələn, indi Xudafərin su anbarı tikilib çox yaxşı. Yəni, iki ölkənin mülkiyyətidir bu. İranın və Azərbaycanın. Azərbaycan da ora nəsə qoyubdur, nəsə. Və idarə etmədə bunlar razılaşıblar. Azərbaycan indi İran tərəfə deməlidir ki, bax, biz böhran vəziyyətindəyik. Bəli, biz böhran vəziyyətindəyik. İndi siz Xudafərin su anbarından suyu buraxın aşağı. Biz lazım olanda deyəcəyik, dayandırasınız.
Siz indi bu saat sizin borcunuzdur ki, o suyu bırakmalısınız. Bu su bırakılmalıdır ki, bizdə böhran vəziyyətdir. Yəni bunu həll etmək üçün və İran da bunu eləməlidir. Çünki iki ölkə arasında deməli ki, razılaşma var ki, bəli, bu su anbarı həm İranın, həm Azərbaycanın deməli rifahına kömək eləməlidir. Həm elektrik enerjisi istehsal edirlər, bilmirəm, həm də suvarma üçün. Onsuz da o su anbarını suvarma üçün əhəmiyyətli. Təxminən 80 bin hektar orada İranın ərazisi suvarılır. Ona görə də bu su anbarı o baxımdan əhəmiyyətli ola bilər ki, su qıtlığı dövründə aşağı BF, yəni arazın aşağı hissələrinə deməli əlavə su versin. Yəni yığsın və versin. Naxçıvandan bunu bu su buraxılışı həyata keçirilməlidir. Mingəçevir, Varvara, Yenikənd, yəni buradan su buraxılır. Mən bilirəm ki, orada da su azdır. O su anbarlarında da. Amma bunu həyata keçirilməlidir. Uzun müddətli perspektivdə bu problemin həlli nədir? İnteqrasiyalı su idarə olunmasına keçid. Bax, inteqrasiyalı su idarə olunması nədir? Bizim əlimizdə su var. Bu suda çoxlu tərəflərin gözü var. Maraqlı tərəflər deyir ona. Kimdir? Əhalidir, içməli su istəyir kürdən. Fermer, sulama suyu istəyir. Eləmi? Azərenerji istəyir, orada elektrik enerjisi istehsal eləsin. Yəni maraqlı tərəflər. Bunlar maraqlı tərəflərdir. Bunlar arasında Fövqəladə Hallar Nazirliyi. Bax, yəni, burada əsas məsul tərəf olmalıdır ki, quraqlığın və daşqınların qarşısını alsın Fövqəladə Hallar Nazirliyi. Bunlar hamısı maraqlı tərəflərdir. Və bu maraqlı tərəfləri bir yerə gəlməsi və bu problemi həll etməsi. Bu necə olmalıdır? İnteqrasiyalı su idarə olunma sxemində prioritetlər müəyyənləşir. Birinci prioritet içməli su. Yerli əhalinin içməli su ilə təminatı bir nömrəli prioritetdir. Bunu təmin etməliyik. İkinci prioritet çayın ekoloji vəziyyəti. Bu fəlakətdir. Oradakı balıqlar yaşayır. Burada o balıqlar da, onlar da resursdur. Həm onların canlı kimi yaşam hüquqları var. Həm ekoloji vəziyyət, həm də ki, onlar da resursdur. Çayda su yoxdursa və yaxşı bu balıqlar necə? Bunlar da qırılır. Yəni fauna və floranın artıq yəni təhlükə arasında. Bəli. 60-cı illərə gedək baxaq, Azərbaycan ildə 60-70 min ton nərə balığı istehsal edir. Amma indi? Gedib statistikaya baxın, var. Amma indi 1000 tondan da aşağıdır. O da yəni vətəgələrin hesabına yəni. Bəli, indi vətəgə yoxdur. Hamısı. Görün nə qədər insanlar işsiz qaldı, nə qədər. Yəni bu balıqçılıq. İkinci prioritet ekoloji vəziyyət və balıqçılıqdır. Bunu biz. Üçüncü prioritet suvarmadır. Burada da yeni meliorasiya su təsərrüfatı. Bəli, meliorasiya, bəli. Onlar artıq deməlidir, bəli. Bax, biz ilkin prioritet deyilik. Amma biz nə edək ki, fermerlər xüsusi plan işlətməlidir. Quraqlığın idarə olunması. Yəni biz nə edək, biz nə edək deyə günaha kimisə boynuna yıxmaq əslində bu çıxış yolu deyil də. Yəni burada sizin dediyiniz kimi yox, bu çıxış yolu vəziyyətə deyil. Yəni əslində həmin adını çəkdiyimiz az öncə qurumda da bu günah səhlənkarlıq var ki, yəni indiyə qədər siz demişkən suvarmanın bir optimal variantını hazırlayıb, bəli, ortaya, bəli. Çünki dövlət büdcəsindən bunun üçün nə qədər maliyyə ayrılır. Bəli, bəli. Yəni, bunun statistikasını desək, küllü miqdarda vəsaitlər ayrılıbdır. Amma bəli, nəticə bəli. İtibarilə... Biz burada, bəli, bəli, yəni çıxış yollarını yəni, tapmaq lazım. Mütəxəssisləri dəvət eləmək lazım. Və mütəxəssislər də xaricdən yox. Yəni, sizin kimi yerli ekspert... Çünki vəziyyəti yerli ekspert daha çox bilir. Bəli. Çünki siz burada yaşayırsınız. Birincisi, mənim canım yanır. İndi Hollandiyalı ekspert gəlib Azərbaycana yandıracağı canla sizin ona... Yəni... Əlbəttə, mənim Azərbaycana canım yanır. Bu mənim torpağımdır, mənim suyumdur, çay mənim çayımdır. Çünki tamam başqa da, məndə sahibkarlıq hissi var ki, bu ölkə mənim ölkəmdir. Mən tamam başqa cürə. Yanaşırsınız. Bu məsələyə tamam başqa cürə. O ekspert, məsələn mən də xarici ölkədə ekspert oluram, gedirəm. Amma beynəlxalq məsəl üçün təcrübəni, öz ölkəsindəki təcrübəni gətirib burada paylaşa bilər. Yəni ya da beynəlxalq vəziyyətdəki O gəlir, o gəlir. İndi ona da o gəlir. Onun məqsədi ki, o ödənişini alsın, getsin. Hesabatını verir. Məsələn, mən Almaniyalı ekspert tanıyıram, mənlə işləyim. Hesabat yazın. 3 səhifə. 3 səhifə. Böyük ekspert. Amma Allah bir nə qədər. Dünya Bankının aparıcı mütəxəssisidir. Bu saat indi Qırğızıstanda çalışır. Böyük bir adam. 3 səhifə. Bax, o hesabat məndədir. Mənim də adımı yazıb ora. Güya birinci müəllif özüdür, ikinci mənim. Bax, bu olmaz axı. Bu dərəcədə. İkinci bir tərəfdən beynəlxalq təcrübə. Bizim beynəlxalq təcrübə, bizim xaricdə oxuyanlarımız var.
Gənclərimiz maşallah gedir, oxuyur. Ekologiya sahəsində oxuyanlarımız var. Bu adamları tapmaq lazımdır. Bu adamları dəvət eləmək lazımdır. Onsuz da beynəlxalq təcrübəni indi, belə deyək, tapmaq ingilis dilini aşağı yuxarı bilən adam üçün bir problem deyil. Bu saat oturaq Google'da, Amerika'da, məsələn Arizona ştatı var, Azərbaycana çox oxşuyur, quraq yerdir. Suvarma necədir? Onu götürək. Məsələn, ən aparıcı ölkələrdən biridir. İtaliyada bu necə təşkil olunur? Almaniyada necədir? Yəni, bütün beynəlxalq təcrübələr... Yəni, internet əsridir də. Bunun üçün geri Arizona'ya getmək ehtiyac yoxdur. Sizin dediyiniz kimi. Ən azından yazışma vasitəsilə də təcrübən edinmək olar. Onların, məsəl üçün, bu böhran vəziyyətində necə çıxış yolu oldu? O təcrübən haqqında məlumat almaq olar. Bəli. Əslində bilirsiniz necə, qabaq belə kurslar vardı, ona ingiliscə study tour deyirlər. Onlar mütəxəssisləri aparıb gəzdirirdilər. Orada məqsəd nə idi? Məsələn, gətirirdilər, məsələn, mən 8 aylıq bir kursda olmuşum Yaponiyada. Bax, bizdə deyir, məsələn, bax, bu düyünün suvarılması belə həyata keçirilir, çəltik deyirlər də. Bu belə həyata keçirilir, biz... Suyu belə təmizləyirik, sudan belə istifadə edirik. İndi o prioritetə də gələcək. Bax, qeyri-ənənəvi su mənbələrindən istifadəyə keçirilməlidir. Təcrübə olaraq. Azərbaycanda bundan ötürü çox böyük imkanlar var. Bizdə Hövsan aerasiya stansiyası var. Suyu təmizləyirlər, Bakının gedən, bütün kanalizasiyasının suyunu təmizləyirlər və verirlər Xəzər dənizinə. İndi Xəzər dənizinə təmiz suyun getməsi, mən çox şadam, bunu yaxşı eləmir. Amma bundan əlavə suvarmada istifadə edilməkdir. Bakının parklarını biz niyə içməli suyla suvarıq? Bəli. İlə həmin suyla suvarıq. Yaponlar isə həmin suyu o səviyyə təmizləyirlər ki, yenidən içməyə verirlər. 5 dəfə eyni sudan içmək üçün istifadə edirlər. Və bu da nə qədər görün qənaətdir, yəni israfın qarşısına alınması. Bəli, tamamilə doğru. Ona görə də... O su idarətməsində belə bir zarafat bir söz var. Deyir ki, biz dinozavrların vaxtı ilə içdiyi suyu içirik. Yəni, onların bədənindən keçən sudur bu. Təbiət bunu təmizləyir. Və güya bu hansı sudur ki? Biz içdiyimiz su nə vaxtsa istifadə olunmuş bir sudur. Çünki yerin yaşı çox böyükdür. Ona görə də suyun təmizlənib yenidən istifadəyə verilməsi də gündəmə gəlməlidir. Azından Bakı şəhərində bu sistem qurulmalıdır. Məsələn, Seul şəhərində, mən görmüşəm, kanalizasiya suyunu təmizləyib, şəhərin mərkəzindən böyük kanal çəkiblər, şəlalələr çəkibləri, qırağında skamyalar qoyulub, şəhərdə suyunu çay yaradıblar. Dupduru su, həmin su axa-axa gedir, deməli, həm istifadə edirlər, həm də bax elə, İstirahət zonası kimi. Bizdə də eləmək olar. Rövşən bəy, vaxt baxımından maraqlı söhbətiniz, dəyərli fikirləriniz üçün təşəkkür edirik. Son bir sualımız var. Sizin təkliflərinizi ümid edirik ki, bizim indi izləyicilərimiz arasında həmin o məmurlarımız var. Hal-hazırda bu kritik vəziyyətə düşməyimizin də səbəbkarları var, dediyiniz kimi. Yəni, idarə etmənin yanlış olmasının nəticəsi də hal-hazırda üzləşdiyimiz bu böhran vəziyyəti. Yəni, son olaraq buradan həmin adiyyəti qurumlara, hansı ki, indi dediyiniz kimi, yəni artıq risk idarə etmə deyil, artıq böhran vəziyyətini idarə etmək üçün nə kimi tövsiyələr edərdiniz ki, məsəl üçün, hal-hazırda, İlk atılan addımlar, indi təbii ki, Azərsu su daşıyır əhaliyə və digər məsəl üçün addımlar atılır da. Amma ilk atılacaq addım nə olmalıdır bu vəziyyətdə? Nə olmalıdır? Yəni, kürün lildən mi təmizlənməsi olmalıdır və başqa nəsə olmalıdır? Yəni, bilirsiniz, olur da hər bir vəziyyətdə ilkin atılan addımlar var ki, onlar birinci atılmalıdır. Bu belə deyək də, bir yaranı müalicə eləmək üçün həkim birinci ora bıçaq vurur, ağrıdır. Bana düşürsünüzmü? O neştər deyirlər. Çərtir, həmin o yaranı çərtir. Bəli. Yəni, indi bax, ona ehtiyac var. Ona görə də biz nədənsə imtina edirik. Suvarmaya götürülən su azaldılmalıdır. Bu, müəyyən bir məhsul itkisinə səbəb olacaq. Amma bunu mümkün qədər azaltmaq lazımdır. Bu bir. Bu, bizim yeganə çıxış yolumuzdur. İkinci bir, məsələ, Mingəçevir su anbarından su buraxılışı biraz artırılmalıdır.
artırılmalıdır. Fermerlərdə iş aparmaq lazımdır. Yəni mən dedim suvarmaya götürülən su azaldılmalıdır. Bu o demək deyil ki, hansısa bir kasıb bir fermerin suyu kəsilsin. Yox, mən bunu bununla bahasına eləmək istəmirəm. Kasıb fermer demişkən çox üzr istəyirəm. Bax son bir neçə gündür sizin sözünüzə qüvvət belə bir fikir səslənir ki, həmin o kasıb fermerlərin suvarması, təsərrüfatının suvarması nəticəsində deyil. Oliqarx məmurların yaratdığı o agro böyük fermerlərin, hansı ki biz az öncə qeyd elədik ki, yəni onların həmin o kürdən çəkdiyi kanallar, yəni təbii ki də öz təsərrüfatlarını daha yaxşı suvarılması üçün kürdən çəkdiyi kanallara görə həmin səviyyənin, suyun səviyyəsinin azalmasında da bir səbəb də budur. Yəni dediyiniz kimi kasıb fermerin nə boyda ərazisi olacaq da, nə qədər təsərrüfat olacaq? Mənim bu barədə bir fikrim var. Kənd təsərrüfatı ilə milyonlar qazanmaq mümkün deyil. İri pullar qazanılmayacaq orada. Bunu eləmək çox, kənd təsərrüfatı həmişə dotasiyaya, subsidiyaya, köməyə möhtac olan bir sektordur. Sən Avropa ölkələrində bu belədir. Həmişə o dəstəklənir. Mənim fikrim odur ki, o cürə iri o torpaq sahələrindən siz iri pullar götürə bilməyəcəksiniz. Bu birinci. İkinci bir məsələ isə onunla ibarətdir ki, fərdi kiçik fermerləri dəstəkləyən müxtəlif proqramlar həyata keçirmək lazımdır. Qoy insanların həvəsi artsın. Qoy insanlar bu öz torpağında çalışır. Mən sizi inandırım ki, məsələn, tutaq ki, 5 hektar torpağı olan bir fermer səhərdən axşama kimi orada çalışsa, onu, o ailəsini normal dolandıracaq. O adam milyoncu ola bilməz. O adam küllü miqdarda pul qazana bilməyəcək. Amma o, öz işinin üstündə duracaq. Yenə deyim, gecə duracaq yuxudan, yuxusuna haram qatacaq. Onun çəkdiyi zəhmət qarşısında onun götürdüyü heç nədir. Onu ona görə eləyir ki, orada sahibkardır. Onda bir his var ki, bu torpaq mənimdir. İstədiyim vaxt belə evimdə rahat yata bilərəm. Heç kimdən görüş, göstəriş istəmirəm. Almadan, yəni o his var da, o sahibkarlıq hissi doğrudan da müqəddəs bir hissdir mənim üçün. Nəyəsə bir şeyə sahiblənib, onun fəxr edirsən ki, bu mənimdir də. Yəni ki, bu işdə. Yəni, o kiçik fermerlə dəstəklənməlidir ki, onlar daha yaxşı. Yəni, bunun formaları tapılmalıdır, bunun yolları tapılmalıdır. Bu, çox vacib bir məqamdır. Və mənim sahəmdə, mənim dediyim məsələ əsas odur ki, suvarma üçün bunlara yardım olunsun. Ki, bunlar az su ilə həmin məhsulu götürə bilsinlər, daha artıqını götürə bilsinlər. Həm torpağın şoranlaşmasının qarşısı alınacaq, həm biz su itkilərinin qarşısını alacaq, həm məhsuldarlıq artacaq. Yəni, onlar bunu yaxşı bilirlər ki, məsələn, yonca olsun, taxıl olsun, bostan bitkiləri olsun, biraz çox su təsadüfən gedəndə nə qədər məhsuldarlıq itir, nə qədər o azalır. Yəni, bunların yollarını tapmaq lazımdır. Ümid eləyək ki, bizim izləyicilərimiz, üzümüzü tutduğumuz həmin dövlət qurumlarının adiyyatı strukturları, yəni bu sizin fikirlərinizi dinləyib, artıq hərəkətə keçəcək və çox yaxın zamanda da biz təkrar kür çayımıza, dəli kür artıq yenə köhnə zamanlarda olduğu kimi aşıqlaşacaq, yəni coşacaq. Yəni, çünki bilirsiniz, yəni kürün bu vəziyyətə düşməsi əslində insanların onun adının da, yəni özünüz də qeyd elədiniz ki, yəni o aşırdı, daşırdı, daşqınlara səbəb olurdu, yəni məşhur dəli kür romanından da yola çıxaraq, yəni bunun adı belə idi. İndi isə kürün o dəliliyindən bu cür aciz vəziyyətə düşməsi, yəni suyun orada səviyyəsinin düşməsi, həm də istərsiniz psixoloji də təsir edir insanlara. Bir yandan bu karantin rejimində düşdüyümüz vəziyyət, əslində bu suyun səviyyəsinin enməsi də mən elə sözümüzün yekununu ona gətirmək istəyirdim ki, hal-hazırda biz bir yandan deyirik ki, sanitar-epidemioloji vəziyyətdə nədir? Sudur, əl-üz yumaq lazımdır, təmizliyə riayət eləmək lazımdır. Amma içməli suyu, Azərsu əgər maşınlarla daşıyacaqsa, yəni bu karantin rejimində bu insanların vəziyyəti, yəni hələ mən suvarmanı və digər məsələləri kənara qoyuram. Hal-hazırda biz ən ağır bir təhlükə ilə, yəni ümum dünyanın ağuşuna almış bir təhlükə ilə üzəyi. Və indi bu su qıtlığında da o insanları düşünün ki, yəni o insanlar həm bilmirlər sağlamlıqlarını düşünsünlər, bilmirlər təsərrüfatlarını düşünsünlər. Ona görə ümid eləyirik ki, bu təhlükə bir yandan COVID-19 təhlükəsi, bir yandan su qıtlığı təhlükəsi, bir yandan sizi dediyim kimi ekoloji
böhran təhlükəsi, yəni Azərbaycanın bir təhlükə ilə yox, bir anda bir neçə təhlükə ilə üz-üzə qalması yəni çox ağır vəziyyətdir. Ümid edirik ki, yenə təkrar səsləndirik, Rövşən bəyin buradan səsləndirdiyi fikirlər, təkliflər, tövsiyələr gərəkli qurumlar tərəfindən diqqətə alınacaq. Təkrar elədiyim kimi də inşallah yaxın günlərdə yenə Kürün dəliliyinə qovuşacaq. Təşəkkür edirik bizi izlədiyiniz üçün, əziz Kanal 13 izləyiciləri. Təkrar edirəm, bugün qonağımız ətraf mühit üzrə ekspert Rövşən Abbasov idi. Hal-hazırda Kür çayının vəziyyəti ilə bağlı müzakirə elədik. Ümid edirik ki, yaxın günlərdə Rövşən bəylə artıq yaxşılaşmağa doğru olan vəziyyəti müzakirəyə çıxaracaq. Çox sağ olun diqqətiniz üçün. Təşəkkür edirik Rövşən bəyə gəldiyiniz üçün, dəvətiniz üçün. Ümid edirik ki, daha Kür çayı ilə bağlı daha müsbət, pozitiv fikirlərlə təkrar sizi qonaq olaraq görəcəyik. Çox sağ olun. Sağ olun, əziz izləyicilərimiz. Salamat qalın. Növbəti görüşlərə qədər sağ olun.